5 noyabr 2025. Bakı bu axşam futbolun nəfəsini alır. Qarabağ yenidən nəhəng Chelsea'yə qarşı. 8 il öncə Qarabağ ilk dəfə Çempionlar Liqasında London nəhəngi ilə qarşılaşmışdı. İndi isə hər şey fərqlidir. Təcrübə, taktika, inam. Ekranda hər iki komandanın gözlənilən tərkibi görünür. Qarabağ, baş məşqçi Qurban Qurbanov, Şahrüddin Məhəmmədəliyev, QK, Maksim Medvedev, Bəhlul Mustafazadə, Leandro Andrade, Juninho, Benzia, Lunyov, Ramil Şeydayev, Toral Bayramov, Abdullah Zubir, Hamidu Keita. Chelsea, baş məşqçi Enzo Maresca, Petrovic, GK, Rhys James, Thiago Silva, Colville, Chilwell, Enzo Fernandez, Caicedo, Palmer, Mudryk, Nkunku, Jackson. Bu dəfə Qarabağ müdafiədə sıx oynayıb, əks hücumlarla təhlükə yaratmağa çalışacaq. Chelsea isə topla üstünlüyü saxlayaraq flanqlardan hücumlar quracaq. Zubir və Keita ön xəttə dinamizmi artıracaq. Amma Palmer və Mudrykin sürəti Qarabağ üçün ciddi sınaq olacaq. Bakıda hər zaman möcüzələr olur. Əgər Qarabağ erkən qol taparsa, Chelsea üçün gecə çətin keçəcək. Analitiklər balanslı oyunda bir-bir bərabərliyi ehtimal edirlər. Amma Qarabağın qələbəsi tarixi sensasiya ola bilər. Bu sadəcə oyun deyil. Bu, bir millətin futbol hekayəsinin davamıdır. Qarabağ, Chelsea, 5 noyabr, Bakı. Futbol nəfəsi burada atır. Bəs siz nə deyirsiniz? Hesab necə olacaq? Fikirlərinizi şərhlərdə yazın.